Kaynan otelde quzaq quzağa üz üzə öpüşərək əl sıxaraq görüşdüyün sən Xaqo çox mehriban, çox dostcasına onunla gün keçirirdin. Hətta sənə görə Semkora gəlirdi. Sən də onunla məsləhətləşirdin. Aha. Necə oldu ki birdən-birə dünən Semka sənlə, sən də Semka ilə dünənki dueldə üzbəüz gəldiniz. Ondan sonrakına keçmirəm hələ. Axşam oteldə nə baş verib onu da deməmişəm hələ. Ona görə bura qədər Semka ilə niyə aran soydu? Hazır Semka bayaq mənə yazmışdı. Dedi ki, yəni mənim haqqımda danışmayaq. Yəni o söhbəti. Özü, yəni elədiyini də hamı gördü. Söhbəti bağlayaq da məncə. Yox, sən danışmaqla nə məna? Sən mənə izah eləmə də mən nəyi bağlayım, nəyi açım. Mən Semka mənə deməyib nə isə mənim haqqımda danışma. Sənə sual verirəm. Sən də öz aranda danışmaq, öz aranda başlayırsan. Oyun barədə problem yoxdur, deyim də. Yəni hadisə barədə yox, qardaş. Dünənə qədər. Dünənki hadisəni. Yox, yox, qulaq as, sualıma diqqətlə qulaq as. Dünənə qədər Semka ilə öpüşüb görüşürdün. Dünən dueldə niyə sən Semkaya, Semka sənə qarşı oldu? Mən bu sualı soruşuram. Belə deyim də. Necə ki, əvvəl deyilmişdi Hüseyn söhbəti. O söhbət dünən gördünüz. Semka üstümə 6 dənə TikTok attı, Hüseyni qalib eləmək istəyirdi və məqsəd mənim çıxmağım idi. Nəsə alınmadı da, indi bu oyundur, pusu qurulur, pusuya qarşı pusu qurduq, yəni alınmadı. Amma yenə də deyirəm, bu oyundur. İstimə indən belə gündə 5 dənə də pusu qursalar, mənim də pusularım var, yəni çalışın, pusu qurmayın. Amma yox, qurmayacaqlar, Allah yenə də köməkləri olsun. Sadəcə məni həmişə demək istəmişəm ki, mən həmişə, yəni yaxşının yanında olmuşam, həmişə yaxşılarla biləm. Niyə məni, imini məni niyə vururlar da? Yəni, belə deyim, özünüzü yaxşı hiss edirsiniz onunla. Dünən deyirsən, məsəl üçün, dostdan bugün gəlib pusu vurmaq istəyirsən, sənin məqsədim sən çıxmağındır. Bunu ki, mən bu haqda danışmaq istəmirəm, çünki Semka ilə dünənki hadisədə söhbətimi bağladım. Qardaş, dünənki hadisəyə elə gəlməmişəm. Bir argument göstərdim. Kimə görə? Semka gələr bir də mənə burada nəsə yazar və yaxud nəsə mənə qarşı nəsə atar. Məni yenə çıxartmaq istəyərsə, bəli, mən onda bu haqda ətraflı başqa şeylərdə danışaram. Yox, sən yox, az bir də. Düz demirsən axı sən. Hədiyə atırsan, sən niyə ona qarşı çıxırsan ki? Yox, o məni, yəni məqsədi yenə mənə pusu qurmaq, mənə buradan uzaqlaşdırmaq olsun. Qardaşım, sən axı qoymursan layihəyə dəstək də olsunlar. Olsun da. Olmur axı, deyirsən, atsa mən belə eləyəcəm. Olsun da, gəlsin mənə dəstək olsun da. Olmur da sənə dəstək olmur. Demir öz hesabıma olam, gəl mənə oldu. Mən olmursan, get başqasına ol. İmini mənə niyə vurursan? Sən qoymursan, heç kim vura dəstək olsun, arxa qo. Yox, qoymuram, yox. Mən necə Şuralar, normalini hədiyə yığılıb da, misal üçün, pis olmayıb ki, düzdür, pisdir, dəstəkçi də atıb, hamı da atıb, niyə ki? Yəni, şuralar hər kəs də atır, dəstəkçi də atır, əla da yarışma gedir. Problem yoxdur. Yəni, mən sadəcə olaraq dəstəkçiyə demək istəyirəm ki, dəstəkçi bir də görsən, mənə deyir ki, məsələn, yığırlar məni, mənə yığıblar, xəbərim var. Bu dəqiqə, bu dəqiqə, Xaqo, Xaqo. Mənə yığıb deyirlər ki, məqsədimiz sənsən. Mənə təbəlim yoxdur. Deyir, 10 milyon jetonun varsa, misal çəkirəm, ya dostlarımın, ya sənin, biz də 20 milyon vuracaq, necə bir sən çıx. Deyirəm, qaqaş, 20 milyonun vurursan, sən elə ged o kimi ki qabağa eləyəcəksən. Qaqaş, o şəxsi işidir. Deyirlər ki, deyirəm, 20 milyona ged 3 dənə maşınalı ver ona da. Yəni, bu ədavətdir ki, mənlə olan şəxsə ədavətdir. Bilinir ki, sırf mənə qarşıdır. Qulaq az, sənin şəxsi ədavətin var. İndi qulaq az, mən ən az bir dəstək edirsəm ki, Xaqocana atma. Onda olacaq Azər şəffaf deyil. Yox, başa düşmürsən axsan. Mən görünə deyidim. Biri var oyun. Oynuyuruq, biri var. Oyunun ortasında at çəkilir. Xaqocan burada olmamalı. Xaqocan çıxsın, amma kim qalib olur olsun, bu düzgündür. O prinsipi var da səndən, o prinsipi sən yaratmışsan da qardaş. Bildim, neynəmişəm ona? Bilmirəm də sən neynəmişsən ona, nə iş görmüşsən? Həyatına daş atmışam, ha? İndi sən, əgər sən bu danışıqla, onda mən belə çıxıb deyim ki... Yox da neynəmişəm? Qardaş, onda mən bir dənə deyim ki, dəstəkçi, filan kəs, kişdən dəstəkçi. Mən deyə bilərəm, mən zarafat məqsədini deyə bilərəm, amma mən oyunun içində deyə bilmərəm onu. Yox, özün demirsən, argument gəti. Mən argument istəyirəm də, sən necə demirsən? Qardaşım, dəstək üçün sən istəmir. Sən əksin. Səbəb? Hə.
Yox, mənə səbəb, o mənə şəxsiyyətimə görə istəmir. Yox, əməllərimə görə. Yox, sənin oyunu xoşuna gəlmir. Oyunu xoşuna gəlmir. Oyunum xoşuna gəlmir, istəyir mən çıxım, düzdür. Ha. Ona görə sən heç kimi məcbur eləməsən, axı məni atma. Yox, mənə atmasın. Mən kiməsə demişəm mənə hədiyyat. Yox, sən deyirsən Semka indi çıxıb sən yaxşı. Mənə dəymə, qardaş, mən oynayıram. Final... Bircə deyməyirsən, onda kim atsın, kim atsın? Qoy oynayaq. Hədə qorxu ilə oynayaq. Ay oyuncular, ay qardaşlar, xanımlar və bəylər. Qulaq az. Bu deyir ki, mənə heç kim atmasın, mən qələbə çalım. Onda dillənin də. Yox, mən deyirəm, bax, məsələn. Yox, qulaq az, qulaq az. Bax, mən deyirəm ki, rəqibim Ləmandır, hə? Bax, Ləmandır, hə? Yox, qulaq az. Ləman deyil rəqibim. Ləman çıxsın oynayaq. O da atsınlar, mənə də. Qardaşım, sən çıx axırda Ləman çağır. Biri var, zakaz əvvəlcədən qurulma oyun, zakaz. Dəstəkçi yeməsən. Bax, dünən mənə dəstəkçi deyib ki, Hüseyn idi. Biz dünən sən güclü hərəkət, ağıllı hərəkət elədin. Hüseyn çıxdı, indi Hüseyn Vüqardır. Gəl qulaq. Hardan bilir Vüqardır? Hardan bilə bilər Vüqardır? İndi dünən icazə verir ki, sözümü deyim də. 39 min sənsən. Lider sənsən bu dəqiqə. Sən heç kim bu dəqiqə çıxarda bilməz. İkinci yerdə Sevinçdir. 30 min. Səndən 9 min fərqlə. Üçüncü yerdə Vüqar Nadirovdur. 21 min. Mən bunları deyirəm ki, dəstəkçilər bilsinlər. Dördüncü yerdə Ləman 17 mindir. Beşinci yerdə də Pəridir 5 min. İndi səsi aç. İndi qulaq aç. Açmamışdan qalaq, mən sual verim. Sən deyirsən ki, qardaş. Sən gördün, danışır. İkimiz düşüncüsünə bağlı. Sən deyirsən ki, Semka, dünən mənlə danışdıq, mən sənə başqa bir tema sual verdim, sən başqa tema gətirdin. Sən deyirsən ki, Semka mənə bugün axşamda səs atsa, mən çıxıb ağzımdan çıxanı deyəcəm. Semka, qardaşım, yo. Semka mənə yazıb ki. Mən kənardan sənə baxıram, dəstəkçiyəm. Mənim Semka sənin oyunun xoşuma gəlmir. Simpatiyam yoxdursa. Səhv elədi də, bu hamı bilir. Oynatma bütün hamı da ona iradını bildirib baxdı. Bütün, belə deyim də, TikTokun hamısı ona iradını. Yox, 99% bildirib. Çünki niyə? Özü mənim haqda video paylaşdı. Baxdım, yorumda 500 nəfər yazsa, hamısı irad yazıb. Hətta sən özün dedin ki, mən yazacağım Semka ürəkdir, sonrası bir dənə ürək olsun. Yəni o vəziyyətə düşdü. Yəni o vəziyyətə düşdü də. Yəni tez görürəm, həmən videonu silibdi. Yəni Semka haqqında bu da haqda danışmaq. İndi özü videonu silməyi ola bilər ki, öz səhvin başa düşüb. A, olsun. Bir çıxarıq buradan. Lazım olar görüşərik Semka ilə videoda çəkərik. Onlar düzələn şeydir. Haqo. Sadəcə olaraq mən vallahi billahi sən finala qədər gedəməyəsən. Yox, mən ona deyirəm ki, vallahi billahi deyirəm. Bildim, sən dəstəkçiləri mənim üstümə atırsan. Ay, mən atmıram, sən. Dünən sən özün deyirdin ki, səni 10 dənə TikTokdan özüm çıxardacağam. Hamını qoyaq. Çıxartdı. Mən o zaman çıxara bilməzdim axı. Sən 10 TikTok atsaydın 100 dənə şir gələcəydi üstünə. Ha. Dəqiq. Ha, atacaqdın, görəcəydin. Sən elə danışsan, elə bir cəmaət lapoxdur, cəmaat pulu yoxdur, cəmaatın gücü yoxdur, cəmaatın yaxşı qardaşları yoxdur. Niyə elə danışsan ki? Yəni kimsə susursa sən keçdin mənə. Yox, dünən özün deyirdin, sən TikTokdan mən çıxardacam. Nə oldu? Çıxardardın da. Yox, çıxardardın da. İndi sən mənə səni təhdid edirsən, deyilmi? Qardaş, dünən sən mənə hədələdin, indi çıxardardın. Hədələmə, hədələsəm eləyərdim onu. Və niyə eləmədin? Mən onun üçün və eləmədiyin şeyi niyə deyirsən? O bir nə danışır? Yox, eləmədiyin şeyi niyə deyirsən? Amma mən oyun içində çox şey deyirəm, onların hamısı eləyirəm, Xaqo. Ona görə mənə də zəng gəlir ki, məsələn, bunu eləyəcəyik. Eləyirəm. Mənə zəng gəlir ki, bunu eləyəcəyik. Sən bura çıxanda, qardaş, bir dəqiqə qulaq as mənə. Sən kənarda başqasan, bura çıxanda olsan şirpələng. Sənin özündən xəbərin var, qardaş. Kənarda nəyəm? Sən bunlar kimi qürur göstərsən. Yox, deyən, kənarda nəyəm? Kənarda normal danışırsan. Yox, sən şirpələngdən danışsın. Şirpələng burada, sən danışıq dərzin başqa dəyişir. Burada, yox. Sən elə bilsən ki, səni kimsə əzir, qardaş, mən sənə söhbət edirəm. Sən məni görəmişə, sən demiş, əzmək istəyəndə mən sözümü deyirəm. Amma sən kənarda mənə əzmirsən, axı sənə də mənə xoş danışır, mən də xoş danışıram. Mən kənarda da səndən belə danışıram. Belə danışsam, mən də 5 qat belə danışıram. Axı normal danışmırsan, sən ünsiyyətdə, sən cəmaatın içində durursan, sən bununla nə göstərmək istəyirsən? Sən nə göstərmək istəyirsən? Osman Ali var ol. Mən demək istəyirəm ki, qardaş, neçənci verilişimdir? 3? Üçüncü verilişimdir də layihənin. Biri sənin layihənin olub, bir-bir. Birində torba tikdilər, ikidə torba tikdilər, başa düşdü. Bu verilişdə... Dilini düz apar, şirin elə. Düzgün oyun geçsin. Dəstəkçilərlə yaxşı ol. Dəstəkçilər düzgün hərəkət eləsin. Çatmasınlar da. Oyun geçsin. Zaten bura qədər oyun gəlir. Sən bütün dəstəkçilərə qarşı çıxırsan, sonra deyirsən ki, mən çıxarım. Yox, baba, məsələn, dünən. Düzgün oyun nədir, qardaş? Düzgün oyun oldu ki, yalan oyun bilsən nədir? De. Otururlar, sakit. Xaqocan getməlidir. Hə, Zakaz gəldi, iminli Xaqo getməlidir. Ürək istəyir, sonra çıxartmaq istəyir. Xaqo düeldə deyil axı. Xaqo 10 nəfərin içindədirsə, Xaqo olmamalı, 9 nəfər oynayacaq. Hə, Zakaz gəldi, nə ilə məlidir? Xaqonun üstündə finalda, oyunda, düeldə 1 milyon atın. Özə pusu ilə, ha. Normal atsa mən də kimi bilərəm, bizimkilər də hədiyyə atar. Amma pusu ilə. Axırda, son saniyədə 1 milyon Xaqo çıxdı.
Ha. Sən istəyirsən ki, sənə heç kim xalatmasın. Xalatsın. Sən ancaq qalib olasan. Əslində var ha. Sən onu bilsən pusu ilə onu düzgün deyil. Əslində oyunda o 2 saat ərzində hədiyyələr atılmalıdır. Yarışma yetməlidir. Atlaba indi atdı, niyə atmırsan? Atlaba indi deyə atıblar da 39. Özün danışırsan. Atlaba 39 bin. Sağ olsun. Tamam da indi atsınlar da sənə. Eləsin 300 bin. Qardaş bu dəqiqə atıblar. İndi qulaq as. Tüsən pusu düz deyil ha. Dünən sən çıxmışdın belə. Bir dəqiqə deyə. Qoy deyim də sənə qardaşım. Deyirsən qoy mən də deyim də. Deyirsən pusu düz deyil ha. MZ. Dünən oturmuşdun burada 2 saat ərzində sən 20 min xalın var idi. Atadılar da sən. Niyə axırd atdın? Kim deyir? 110. Niyə axırd atdın? 110 min xalın var idi. Arkadaş niyə axırd atdın? Qarşı tərəfində 25 min xalı var. Xaqo. Axırda da axırda da 6 dənə 6 dənə. Sənin problemin dostun ilədir qardaş. Cəmaət görüb. Axırda 6 dənə TikTok gəldi. Bizimkilər də 10 dənə şir atdı. Fuso da bu niyə atmırlar ki? 110 min xalım azdır. Kimdir o arxada? Belə eləyə. Mən siz çıxanda kimsə desin. Kimsə desin. Siz çıxanda mən çıxıldıyıram. Vaxt qoy deyəndə vaxtın qoysun. 5 dəqiqə vaxt qoy. Yox, arxada nə danışırsınız orada? Arxada siz çıxanda mən sakit otururam, sizə qulaq asıram. Amma siz oradan bir dənə görür haqq. Düzgün söhbət gedir. Çırt, mırt, mırt, qırt. Ay xaqo, sən nəsə deyən oldu? Sən olur. Səsin gəlir oradan. Dünən deyəsən sən şeydi, nə donadı, tərrəmisən, biraz əsəbisən. Niyə əsəbiyəm? Olub. Niyə əsəbiyəm? Titrəmisən, laxlamısan. Niyə əsəbiyəm? Mən laxlamam. Məsələn, bugün də burada oturursan adamla xoşlanırsa, çıxırsan ora, elə bir nə olub? Yox, arxanca niyə orada çıxqılıyırsan? Arxanca çıxqılamıram. Mən deyirəm, vaxt qoy çıxaq biz də danışaq. Qulaq, ha vaxtı bayaqdan 5 dəfə çıxmısan bura. Hara çıxmışam, haçan çıxmışam? Dünən 3 dəfə çıxmışsınız, mən bir dəfə çıxmamışam. Dünən şəxsən mən bir dəfə çıxmamışam. Dünən özün çıxmadın da, səni dəvət elədilər. Ay nə çıxmışam, qoy imkan ver. Allahın dostu bu özünü elə apar, elə mələkdir, quran. Yox, imkan ver danışım da, nə istəyirsən sən məndən? Bu çatmır bunda. Başı sallar, şivi gör orada. Mənə normalni danışa. Mən səndən normal danışa. Mən səni çox deyiləm amma xaqo. Mən səndən normal danışa. Eşitdin məni? Artist. Mənə normalni danış. Sən nəsən bə? Deyirəm də normalni danış. Lobiya qabığı. Qoyun o, o danışdı mikrofon. Buradan bir dənə söz deyim. Danışırlar. Danış rahat. Mikrofonu aldım. Arxada, orada, burada. Qardaş, kimin nə sözü var, üzə desin. Ləman kimi arxanız orada, burada, canlıda danışmasın. Sakit Ləman. Yaxud digər adamlar kimi çıxıb canlılarda haqqında basıb bağlamasın. Ay belə oldu, ay elə oldu. Amma sən də çıxdın canlı yayınlarda danışmasın. Dünən yox, baxıram mən, təşəkkür edəm ki, Riyad, burada mən xətirin istədiyim adam, normal duzub çıxıb da mənə. Durub canlılarda danışır. Nə danışır? Nə pul gəldi ona, belə elədi. Yalandan nə basıb bağlayır. Ay belə, cibindən paskan ilə pul çıxartdı. O bu pulu hardan qazan? Ay, ay, vəla uzun qoqoş. Təsəvvür elə, Azərbaycan xeyriyyəçi blogerini pulu hardan qazandığını araşdırır. Amma heç bir pis yollarla qazanan, pislərə xəşdiyən, yiyib içən, milyonlarını dağıdan insana bir dənə kəlmə deyənməzlər, başlar üçün deyil. Ay, sən məndən nə işin var, qardaş, niyə ayağımı tapdanıysan? Burada mənə çatmır ki, belə insanlar bu verilişdən çıxır və yaxud verilişdə olmayanlar gedirlər orada, burada ayağımı tapdalıyırlar. Səbəb? O deyir, mərdi qova qova namər deyirlər. Qaqaş, o qədər qovacaqsız, axırda kart qoyacam, deyəcəm ala. De, karta yardım edin. Gündə yığacam 10 min madə. O yaxşıdır. Qaqaş, kart qoymayan bir şey eləmirəm, öz hesabımı edirəm də. Mənə niyə incidirsiniz? Qoymuram ona görə ki, mən istəmirəm kart qoyum kimlərdənsə pul yığım. Yığışdırın da bu şeyler. Hara gedirsən, hara çevirirsən, Xaqozan belə elədi, Xaqozan pul qazandı, ala nə evə lazım? Xaqozanın elədiyinin bir faizini eləyin, gəlin çıxın qabağıma demə. Mən də sevinim ki, qardaş, belə insanlar var. Buradan çıxan geri dalımıza danışır. Ləman bu dəqiqə çıxın, geri dalımıza başlayacaq. Hə, maşını belə var, evi belə oldu, cibindən pul çıxdı, ala nə evə lazım? Hə, çıx bir dəqiqə danışasın. Ləman, bir dəqiqə, Ləman, sənin vaxtın deyil. Xaqo, bəs sən çıxıb... Hamı danışır, bir də danışacaq da, bilirəm. Bəs sən ikinci layihədə... 2 dəqiqə arxanda boş duramır, Xaqo, bəs sən ikinci layihədə çıxıb gedəndə canlı yabacıb, şibrisinlə hamı iynə vırırdan, canlı yabacıb. Vuram da iynəsini. Haqsızın, yalan danışmaq başlayır. Sən verir, sən fikrimi, görsən xətribə deyək. Yox, şər böhtan deyirəm. Sən şər atmırdın, bəs canlı yabacıb. Kim atmışam, deyək. İndi yenə geyib. Şəridir də, yox. Sən geyib atmırsan canlı. Mən razı. Denən şəri mən izah edim, bəlkə mən səhvəm üzr istəyəcəm. Sən şər atırlar. Bəlkə mən üzr istəyəcəm, deyəcəm, ay xanım, ay qardaş. Sən çatı üzr istəyəcəm. Valla, niyə ki, insan səhvdirsə, balaca uşaqdan üzr istəyəcəm. İnsan düzdürsə, 100 nəfər yox, 10 min adam da çıxsa, düzün bir dənə başı var. Denən də, denən neynəmişəm? Xaqo.
De də hazır. Sən niyə bütün dəstəkçiləri... Qardaş, sözü atırsan, mənə de. Deyilən ki, bu, bunu səhv deyim. Sən niyə bütün dəstəkçilərə qarşı? Gözəl qardaşım, bax, deyilən ki, bunu səhv deyimsən. Mən özümə də maraqlı gəlir, deyirsən. Mən şiprisi niyə vururam? Heç kimin şəxsinə qarışmıram. Şiprisi yox, şipris. Hə, şipris. Hə, olsun. Sən vuranda şipris idi, nəsə. Heç kimin şəxsi məsələsinə qarışmıram. Ağzına gələni danışırsan. Elə bir söz deyəcəm ki sənə. Qarışma. Ağzına gələni danışırsan. O şpris o mənada deyir. Mən sənə söz danışıramsa sənə hörmətini saxlayıram. Belə hörmətsiz söz deyərəm bu burada 7 qatından keçər. 10 qatada mən deyərəm. 10 qatına deyəsən səni bağlayacağam başqa söhbət olacaq. Qafanı bağlayacaqsan da başqa nə? Yəni özünlə. Mən ağzını bağlayamazsan. Özünlən danışırsan. Qafanı bağlamaq asan. Sənin ağzını Allah bağlayacaq. Lazım olan vaxtında. Mən düz danışamsa Allah məni bağlamaz. Kişi danışsa, sən... mənimlə nə işin var, qaqaş? Sən çünki sırf mənə ilişirsən. Məqsədim mənə. Məftil zatsan sən ilişir. Elə bil ki, mən məftil olsaydım sənə yun olardım. Sən ağzına gələndə hərəkətləri bir bilirsən sən. Ya, ya, ya. Düz danışır axır. Sakit, sakit. Deyiş şipris ki, məsələ... Leman oradan qalxır, bu buradan qalxır. Qaqaş, deyiş şipris ki, inə vurdu. Mən də deyirəm, aç göstər ki, kimisə nahaq yerə, nəsə demişəm. Aç de. O adam çıxsın desin. Yox, o adamı qoşun, gəlsin bura, desin ki, bax, Xaqo mənə bu şey deyib, amma elə şey olmuyor. Qardaş, bütün dəstəkçilərə deyirsən ki, buraya yatmasınlar sənə. Ha, bura demirəm, hara, ayə, ayə. Bura demirsən, bəli. Hamı, mən qalibəm burada, mən atmayayım. Mən özümü... Düşmənəm, mən falan filan, sən nə demək, sən finala girib oturmaq istəyirsən, oturursan final futbolda. Mən deyirəm ki, dəstəkçi yığıb deməsin ki, Azər, Vüqar qalibdir. Elə şey olmasın, Azər, Hüseyin qalibdir. Bu şeyləri yığışdır. Bir dəqiqə vaxt verindi. Xaqocana gəlsin dəstəyini görək. Bir dəqiqə vaxt var, musiqisini qaldır, dəstəyin hədiyəsini atsınlar. Atın, hörmətli izləyicilər. Xaqocana dəstək vermək sizə bu dəqiqə liderdir. Mənəm, mənəm Türk, önümə gələn hürk. Danışam indilə, hər gün bir hilə. Bərkiyə qadağalarım, doğrana dilim ili ilə. Mənəm burada sahibi mülkətim, türkdür qanım Türk. Yer üzün...